Qida dəyərinə görə göbələklər ətdən, meyvə və tərəvəzlərdən geri qalmırlar. Tərkibləri zülal, karbohidrat, amin turşuları, B, C, E, P, D, sink, kalsium, yod, fosfor və s. ilə zəngindir. 100 qram göbələyin tərkibində 1 mg dəmir var. Göbələk kalium mənbəyidir. Bu maddə qan təzyiqinin aşağı düşməsinə yardım edir. Ürək infarktı riskini azaldır. Göbələyin tərkibində olan kalium banan və 1 stəkan portağal suyundan daha çoxdur. Göbələk az kalorili qıda olduğundan arıqlamaq üçün münasib pəhrizdir. Tərkibindəki lisitin orqanizmdə xolesterinin toplanmasının qarşısını alır. Buna görə göbələklər ürək damar xəstəliklərinin müalicəsində də faydalı hesab olunurlar. Ateroskleroz, piylənmə, diabet, hipertoniya və s. xəstəliklərin profilaktikası üçün göbələklərdən istifadə yaxşı effekt verir. Sink və B qrupu vitaminlərlə zəngin olduğundan fiziki və əqli yorğunluq, stres, gərginlik zamanı insan orqanizminə kömək edir. Bundan əlavə göbələk xüsusi maddələr, antioksidantlarla da zəngindir. Amerika Birləşmiş Ştatlarının Milli Xərçəng Mərkəzinin alimləri sübut ediblər ki, bu tərəvəzlərdə xərçəng əleyhinə olan xüsusi maddələr var. Aparılan tədqiqatlara görə şampinyonlardan istifadə qadınları süd vəzi xərçəngindən qoruya bilir. Günay Cəfərova, ATV Səhər.